qad oyaları mesela. Ha qarada, ha? Ən gözlə dönəm. Ən gözəllim. Əm tara sürən biraz qabağa keçsin. Allah səhbət nəzərdən saxlasın. Əm biraz qabağa keçsin. Əm biraz qabağa keçsin. Biraz qabağa keçsin. Qağa, incitmə heyvana. Burada yorulmaq yoxdur. Bir dəfə də sürməyə. Yox, incitmə. Başa dönüm, yox. Başa dönüm, yox. İncitmə. Bəs sən atar. Nadir, bu adam incitməz. Başa dönüm. Bəs, o ceyran adam. Yoruldu. İncitmə, qadın yoruldu. Allah haqqı, indi bu dəfə sürməyə bəhiyyə. Yox, yaxşıdır, inandım.